Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Meyxana aləminin ən məşhur simalarından olan Rəşad Dağlının həbs edilməsi pərəstişkarları və meyxana sevərləri ən çox üzən məqamdır. Onun zindan həyatı yaşamasına ən çox üzülənlərdən biri isə sənətdə və şəxsi həyatda dostu kimi tanınan Balayəlidir. Bir qaz milli azad istinadən xəbər verir ki, Balayəli Rəşadı tez-tez ziyarət edən şəxslərdəndir. Bu dəfə onun idarə etdiyi avtomobil dostu üçün getdiyi zindanın qarşısında görüntülənib. Bu da həmin kadrlar.